Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qızıl Top üçün bir nömrəli namizəd bəlli olub. OFCD Plus az xəbər verir ki, bu oyuncu Real Madrid ən vingeri Vinicius Juniordur. Bu barədə Relevo nəşri məlumat yayıb. Qeyd edək ki, Braziliyalı ulduz tarixi mövsüm 22 qola imza atıb.